birlikteliğimiz umarım 5 yıldan öteye de daha uzun sürelerde Azerbaycan futboluna geleceğinin yıldızlarını yetiştirmeye, umarım bir sonraki Dünya Kupası'nda veya Avrupa Kupası'nda o 13'ten yetişecek olan arkadaşlar, genç futbolcular milli takımda oynayıp Azerbaycan'ı inşallah temsil edecekler ve umarım sadece Azerbaycan içerisinde değil, dünyada, Avrupa'da liglerinde Azerbaycan futbolcularını da inşallah bu vesileyle göreceğiz. Bu bahalı bir layihədir və çox məsrəfli bir, yəni çox vəsait xərclənilir bu layihə. Çünki bildiyiniz kimi hər uşaq da yeməklə təmin olunur və 1500-ə yaxın uşaq hər həftə sonu futbol oynayandan sonra bütün uşaqlar yığılır və yeməklə, nahar yeməyi ilə təmin olunur, içki ilə təmin olunur. Bu da təbii ki, yenidən bir də sübut edir ki, AFFA ancaq futbolu yox, ümumiyyətlə Azərbaycanda sağlam həyat tərzini düşünür. Biz oturduq Coca-Cola şirkəti ilə bərabər hesabları etdik və sonra da Coca-Cola təşkilatı qəbul etdi bizim təklifimizi və artıq futbola yaxın oldu.